Herkese salamlayıram. Bugünkü videoda biz sizlerle beraber biz rehberler, iş adamları ve sahipkarların şirketlerinde işleyen emektaşların ve komanda üzlerimizin səhvləri, ama bağışlanmaz səhvləri haqda danışacağız. Önceki iki videoda biz iki növ səhvlər haqda danışdıq. Bir, səbəbkarı emektaşın özü olmadığı, özü deyil də şirkət daxilində mühitin nəticəsində etdiyi səhvlərdir. Və ikinci videoda biz sizlərlə bərabər əməkdaşlarımızın səhvləri, amma rəhbərin səhv idarəçilik bacarığının olması nəticəsində olan səhvlər haqda danışmışdıq. Və mən ümid edirəm ki, bugünkü videomuz bizim hər iki tərəfə də, iş dünyasının iki tərəfinə də faydalı olacaq. Bizim gənclərimiz, gənc mütəxəssis, orta idarəçi və peşəkarlarımız az sonra danışacağımız mövzularda səhv etməkdən qaçınacaqlar, qaçacaqlar və ya o mövzularda ciddi və həssas olacaqlar. Və təbii ki, bizim dəyərli sahibkar və iş adamı, direktor və rəhbərlərimiz üçün bir istiqamət verici video olacaq, ümid edirəm. Birinci, bağışlanmaz səhv. Mən hesab edirəm ki, şirkətin qəti qaydaları və fəlsəfəsinin, peşəkar fəlsəfəsinin, biznes fəlsəfəsinin bünövrəsini təşkil edən dəyərlərin pozulmasıdır. Bu dəyərlərdən ikisi haqda mən qısaca deyim. Cənab müştəri, mənim rəhbər olduğum bütün firmalarda indiyə qədər müştəri sözü daxili yazışmada belə böyük M hərfi ilə yazılma bir qaydası olub ki, bu bizim müştəri bizi görməsə belə, bizim cənab müştəriyə qarşı olduqca həssas və incə davranmağımızın bir göstəricisidir. Və mən hesab edirəm ki, fəaliyyət sahəsindən asılı olmadan istənilən şirkət satdığı məhsul və xidmətdə öz müştərilərinə qarşı olduqca həssas yanaşması şirkətin ən vacib dəyərlərindən biridir. Bir digər şirkətin, mən hesab edirəm ki, şirkətlərin dəyəri şirkət daxilində dedikodu, tələ qurma və mobbing abu havasında olmamasıdır və bunu kimi qaydaları, buna bənzər qaydaları pozan əməkdaşların səhvləri əsla və əsla bağışlanmaz deyil, çünki şirkətin ən vacib dəyərlərinə zərər verir. İkinci, mən hesab edirəm ki, şirkətin bağışlanmaz şirkətə qarşı əməkdaşlarımız tərəfindən səhvlərdən ikincisi şirkətin imic, işgüzar imic və reputasiyasına verilən zərərdir. Saat bir şeyi bizim gənclərimiz və orta idarəçilərimiz bilməlidirlər ki, səhər saat 9-dan iş saatı başladığı andan etibarən iş günü bitənə qədər mən Fəxri Ağayev olaraq şirkət adından hərəkət etmirəm. Mənim hər hansısa bir qurumda, hər hansısa şirkətin partnerunda, müştəri qarşısında şirkətin imic və reputasiyasına verə biləcəyim bütün mənim addımlarım, hərəkətlərim, sözlərim, davranışlarım Fəxri Ağayevin adına deyil, məhsələ şirkətin adına yazılacaq. Və buna görə də mən hesab edirəm ki, şirkətin imic və reputasiyasına veriləcək ciddi zərərlər bağışlanmaz səhvlərdən ikincisidir. Üçüncü, bağışlanmaz səhv, mən hesab edirəm ki, bir insanın niyyətinin pis olması nəticəsində etdiyi səhvlərdir. İdarəçilik etdiyim firmalarda, rəhbər olduğum şirkətlərdə mən hər zaman özüm etmişəm və bugün konsultasiya verdiyim şirkətin sahibkarlarına da, şirkətlərin sahiblərinə də mənim şiddətli tövsiyəm var. İnsanları nəticələrinə görə deyil, onların niyyətlərinə görə səhvləri olduğu zaman niyyətlərinə görə qiymətləndirmək lazımdır. Əgər insanın niyyəti yaxşıdır, o təşəbbüs nümayiş etdirir, hansısa işi özü təklif edib, amma hansısa məqamda alınmayıbsa və bunu səhv kimi deyil, onun niyyətini biz doğru şəkildə qiymətləndirməliyik. Dördüncü, mən hesab edirəm ki, bağışlanmaz səhvlərdən biri sistemli və ya davamlı xarakter daşıyan səhvlərdir. Biz dostlarımızın birinin şirkətində bir nəfər gənc yoldaşımız var idi, mütəxəssis, davamlı işə gecikirdi. Çox ciddi bir mütəxəssis olmasına, ən azından özünü elə hesab edirdi. Ciddi bir mütəxəssis özünü hesab etməsinə rağmən bu insan davamlı işə gecikirdi və onun işə gecikməsi əslində özü özlüyündə cəmi 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə kimi görünsə də onun gözündə bu digər insanlara bir mesajdır ki, bu cür 5, 10, 15 dəqiqə hər gün hər insan gecikə bilər. Bu insanın davranışı sistemli şəkildə
adamın bu səhvi təbii ki bağışlanmazdır. Və təbii ki mən 5-ci əsla bağışlanmaz səhv olaraq qəbul etdiyim bütün formalarda oğurluqdur. Mən mütləq dürüstlüyün tərəfdarıyam və mən hesab edirəm ki, bir insanın işlədiyi şirkətdə sahibkarın, rəhbərin icazə vermədiyi, rızası və halallıq vermədiyi heç bir gəlir onun haqqı deyil. Ona görə də bugün təəssüf ki, Azərbaycanda gənc və orta idarəçilərimizdə, yaşlı insanlarda bir çox hallarda biz görürük ki, insanlar öz əməllərinə hansısa bir psixoloji və ya özlərini rahatladacaq bir mənəvi baza hazırlayırlar ki, mənim haqqımı vermirlər, mən daha da çox işləyirəm, mən hesab edirəm ki, mənim haqqım daha da çoxdur. Ona görə şirkətdən müxtəlif formada oğurluqlar edirlər, ya şirkətin partnyorlarından faiz alırlar, endirimlərini özlərinə götürürlər, şirkətin hansısa sifarişlərini götürərkən bu istənilən halda oğurluqdur, şirkətin haqqına girməkdir. Əgər sizin haqqınız daha da yüksək maaşdırsa, onu gedin şirkət sahibindən, rəhbərindən tələb edin. Əgər o şirkətə sizin haqqınızı vermirlərsə, gedin o şirkətdən. Haqqınızı verəcək şirkətə gedin, özünüzü düzgün şəkildə təqdim edin, daha da yüksək maaşa gedin. Amma əsla və əsla heç bir şəkildə şirkətin kassasına və sahibkarın cibinə girmək qəti qadağandır. Və təbii ki, mənim hər zaman diqqət etdiyim və həssas olduğum mövzu bir insanın səhvləri onun şəxsi keyfiyyətlərinin zəif, şəxsi keyfiyyətləri zəif deməyək, şəxsi keyfiyyətləri ilə bağlı olan səhvlərdir ki, insanlarda tənbəllik, məsuliyyətsizlik, işə laqeyd yanaşma və qeyri-dəqiqlik və qeyri-punktuallıqdır. Yəni, bir insan düşünün ki, hansısa sahənin mütəxəssisidir, 35-36-40 yaşlı insandır, ciddi bir mütəxəssisdir, amma hər gün işə gecikir. Bütün işlərini, layihə vaxtlarını, layihələri vaxtında təqdim etmir. İnsan layihəni təqdim edir, natamam olur. Bu insan nə qədər də bizə fayda vermiş kimi görünsə də, mütəxəssis kimi olsa da, onun işlərini davamlı bir yerdə tamamlamaq, məsuliyyətsizliyinin nəticəsini, şirkət əziyyətini və zərərlərini çəkmək məcburiyyətindədir və bu cür insanın komandada olması digərlərinə də virus effektini göstərir. Mən hesab edirəm ki, bizim hər birimizin bugünkü Azərbaycanda dəyişməkdə olan iş dünyası və mühiti, intellektual və peşəkar yanaşması dəyişən iş dünyasında olan Azərbaycanda çox ciddi gənclərimizin və orta idarəçilərimizin, mütəxəssislərin şansları var. Amma mənim düşüncəm budur ki, bir insan əsla oğurluq etməməlidir heç bir formada. İnsanın şəxsi keyfiyyətləri nə qədər də güclü mütəxəssis olsa, şəxsi keyfiyyətləri doğru olmalıdır, yerində olmalıdır. O insan dəqiq olmalıdır, məsuliyyətli olmalıdır, punktual olmalıdır. Mən hesab edirəm ki, insan nə qədər də güclü mütəxəssis olsa da, onun bütün əməllərində, bütün işlərində mütləq şəkildə niyyəti doğru olmalıdır. İnsan əsla və əsla heç bir səhvi sistemli və davamlı şəkildə etməməlidir. Öz səhvlərindən nəticə çıxardıb, onlara görə davranmalıdır ki, səhvləri olmasın və təbii ki, heç kimin şirkətin imici və reputasiyasına zərər vermək kimi bir haqqı yoxdur. Çünki o imicin, reputasiyanın sahibi o deyil, şirkətin sahibi və ya sahibkarları və ortaqlarıdır. Hər kəsə peşəkar karyerasında uğurlar arzu edirəm, təşəkkürlər.